Öz taleyini Azərbaycanın dövlətçilik və tərəqqi salnaməsinə çevirən Ulu Öndər Heydər Əliyevin həyatı Azərbaycanın inkişaf tarixinin parlaq hissəsidir. Prezidentin İşlər İdarəsinin İctimai-Siyasi Sənədlər Arxivinin keçirdiyi Azərbaycan Mənim Ürəyimdir adlı tədbirdə bu fikir səsləndirilib. Vurğulanıb ki, Heydər Əliyev bütün həyatını vətənin tərəqqisinə həsr edib. Ulu Öndərin müəyyənləşdirdiyi milli dövlətçilik kursunun Prezident İlham Əliyev tərəfindən davam etdirilməsi dahi liderin siyasətinin böyük uğurudur. Çıxışlarda Heydər Əliyevin iki fərqli ictimai-siyasi quruluşda Azərbaycana rəhbərlik etməsi hər iki dövrdə bütün gücünü, müdrikliyini ölkəmizin mənafeyinə, nüfuz və qüdrətinin artmasına həsr etdiyi xüsusi vurğulanıb. Tədbir çərçivəsində Prezidentin İctimai-Siyasi Sənədlər Arxivində saxlanılan mühüm sənədlərdən və 2017-2023-cü illərdə arxiv tərəfindən nəşr edilən kitablardan ibarət sərgidə nümayiş olunub.